uşaqları küçələrə sığınmağa vadar edən bəzi səbəblər olur. Ya ana atasını itirən az yaşlılar qohum nəzarətində qalmaqdansa küçələrə üst tutur, ya valideyn nəzarətsizliyindən bu istəklərini reallaşdıra bilirlər. Bir müddət əvvəl Yasamal rayonundakı küçələrdən birində gecələyən 4 az yaşlını çəkib sizə göstərmişdik. Düz əməkdaşlarımız nə qədər çalışsa da onları yuxudan oyada bilməmişdilər ki, həm söhbət olsunlar. Bəs onlar nə səbəbdən dərin yuxuya getmişdilər? Az yaşlıların sonrakı aqibəti necə olub? Əməkdaşımız Orxan Mahmudoğlunun reportajını təqdim edirəm. Bir neçə gün öncə inşaatçılar metro stansiyasının yanında bina evlərinin həyətindəki 4 az yaşlının istilik borularının üzərində yatmalarını sizə təqdim etmişdik. Həmin gün onları yuxudan etmək istəmədik. Kim olduqlarını öyrənmək üçün daha sonra yaxınlaşmağa qərar verdik. Amma az sonra həmin məkana döndükdə nə onları gördük, nə də ki kim olduqlarını soruşabildik. Ətrafdakılardan yalnız onu öyrəndik ki, həmin 4 az yaşlı uzun müddətdir ki, bu ərazidə avtomobillərin şüşələrini silməklə, yerli cəmaata müxtəlif xidmətlər göstərməklə öz çörək pullarını çıxarır. Şahidlərin dediyinə görə, az yaşlılar onlara heç kimlərinin olmadığını, səfil həyat sürdüklərini bildirib. Amma bina sakinləri onların artıq pis vəzifələrə yiyələndiklərini sübut edən, telefona çəkilən video görüntüləri bizə təqdim etdilər. Qadınlarda az yaşlardan birinin yapışqan iylədiyinin şahidi oldu. Onları görə bilmədiyimiz üçün aldığımız bu məlumatlarla kifayətlənib, bir müddətdən sonra əraziyə yenidən qayıtmağa qərarı gəldi. Bir neçə saatdan sonra Yasamal rayon polis idarəsindən öyrəndik ki, həmin 4 az yaşlı tutularaq bölməyə gətirilib və dindirilib. Sonra isə uşaq sığınacaq mərkəzinə aparılıb. Biz də üst tutduq adı çəkilən mərkəzə. Sığınacaq rəhbəri Kəmali Ağazadə bildirdi ki, həmin 4 az yaşlı ilk dəfə özlərini Kürd kimi təqdim edib. Amma sonra məlum olub ki, onlar Qazaxın Kürd məhəlləsi adlı yaşayış məskənində qohumları ilə qalır. Artıq əmisi tapılıb və uşaqlar adiyyat üzrə ona təhvil verilib. Onların əksəriyyətinin ya ataları həbsdədir, ya anaları vəfat edib, ya da qoyub gediblər. Bura gələn uşaqlar onların sayı 4 deyil. Əslində o qrup şəklində onlar 6 nəfərdirlər. 6 nəfər bir yerdədirlər. Onlar gündüz küçələrdə dilənirlər, maşın şüşəsi silirlər. Uşaqlarla biz kontakta gedəndə biri heç özündə deyildi. Kleyiləmişdi, bərbad vəziyyətdə idi. Bu uşaqlar qapalı tipli müəssisələrdə qalaraq reabilitasiya olunmalıdırlar. Baş verən bu kimi hallara qarşı dövlət tərəfindən hansı tədbirlərin və işlərin görüldüyünü öyrənmək üçün yollandıq Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə. Qurumdan bildirdilər ki, bu kimi hallarla rastlaşdıqda həmin uşağın aşkarlanması və onun valideynlərinin tapılması istiqamətində işlər aparılır. Valideyni və ya yaxınları tapıldıqdan sonra isə adiyyatı üzrə təhvil verilir. Amma bu kimi halların baş verməsinin səbəbi müxtəlif amillərdə qaynaqlanır. Ola bilsin, həmin valideynlər, bəyən ailələr var, risk qrupuna daxildir. Məsələn, tək valideynli ailələr var ki, valideyn işləyir, uşağına nəzarət edə bilmir, uşaq nəzarətsiz qalır. Yəni, bu araşdırılır. Ola bilər, biz aidiyyatı qurumlarla həmin valideynlərə hansısa bir sosial köməkliklər, maddi yardımlar göstərə bilək. Ola bilər, nəzarət gücləndirilsin, ola bilər, hansısa məsələlərdə onlara güzəşt olsun. Bu ilə bağlı çalışırıq, digər aidiyyat orqanlarına birgə həmin ailənin vəziyyətini yaxşılaşdıraq. Aparılan araşdırmalar göstərir ki, az yaşlıların və yeniyetmələrin bu yolu seçmələrinin səbəbi əsasən ailələrdə baş verən sosial problemlər, məişət zorakılığı, valideynlərdən birinin olmaması və natamam tərbiyə nəticəsində baş verir. Bunun üçün də əsasən maarifləndirmə işləri aparılmalıdır. O ki, qaldı bizim balaca qəhrəmanlarımıza, ümid edək ki, onların valideynləri və yaxınları bundan sonra daha diqqətli olacaq. Və az yaşlıların öz başına evlərini tərk etməməsi üçün öz valideyn borcunu layiqincə yerinə yetirəcək.